Salam, Bakı News TV-nin efirində fərqli baxış verilişidir. Mən bugün Səhiyyə Nazirindən danışacağım, Oktay Şirəliyevdən. Yəni, nədən danışacağım? Oktay Şirəliyev xaricdə müalicə olunmaq üçün xarici ölkəyə səfər edir. Azərbaycanın Səhiyyə Naziri müalicə olunmaq üçün gedir xarici ölkəyə. Bu, bədbəxt millətin öz torpağında müalicə olunmağa pılı yoxdur, imkanı yoxdur. Səhiyyə Naziri gedir xaricə. Bu, öz yerində. Keçək Oktay Şirəliyevdən obri məmurlara. Mən hələlik səhiyyə problemindən danışmıram. Mən hələlik bu xaricdən, müalicədən danışıram. Azərbaycan məmurlarının, dövlət qulluqçularının, yüksək təbəqənin, nazirlər, nazir mavinləri, icra başçıları, saymıram bir-birdə, bütün hamısını, siz özünüz məndən yaxşı tanıyırsınız, kimlər, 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 adlarını da çəkməyəm, elə hamısı. Xaricdə müalicə olunurlar. Mən bir sual vermək istəyirəm. Bunlar xaricdə hansı pula müalicə olunurlar? Götürək bunların nəvazibin, maaşın, götürək bunların imkanların. Bunlar əgər dövlət hesabına müalicə olunurlarsa, biz bilirik ki, dövlət hesabına müalicə olunmurlar. Amma ki, götürək dövlət hesabına müalicə olunurlarsa, bunlar Azərbaycana hansı xidmətlərinə görə dövlət hesabına xaricdə müalicə olunurlar? Şəxsi hesablarına müalicə olunurlarsa, hansı pula müalicə olunurlar? Oğurluq pula müalicə olunurlar da, bizdən oğurladıqları pula gedib müalicə olunurlar. İndi bir dənə fikir verin. Bir nazir, onun ailə üzvləri, onun yaxın qohumları, vurun, çıxın, bölün. Nə qədər adam eləyir? Neçə nazir var? Neçə icra başçısı var? Neçə polis rəisi var? Neçə prokuror var? Bu yaxında bir söhbət eşitmişəm. Deməli, Vergilər Nazirliyində bir şöbə müdürüdür, bilmirəm, departament müdürüdür. Çıbanın yağdırmaq üçün Türkiyəyə gedir. Təsəvvür eləyirsiniz. Nə boyda pul xərcləyir? Yaxşı, bu pullar bunlara hardandır? Hansı pula gedirlər bunlar bu xaricdə müalicəyə? Yenə deyirəm ki, Azərbaycanda yetim yüsür dərman almağa pul tapmır. Bunlar hansı xidmətlərinə, bunlar hansı belə, mən başa düşə bilmirəm, sosial ədalətdən danışırıq. Hansı sosial ədalət ola bilər burada ki, bizim varımızı, yoxumuzu çapıb talayırlar, gedirlər xaricdə müalicə olunurlar. Bir dənə xaricə gedib gəlmək, bilet pulusu, qalmağı, orası, burası bilirsiniz neçəyə gəlir. Elə müalicə olunmağı İzraildə, Almanyada, Amerika Birləşmiş Ştatlarında, Fransada, hara baxırsan, bizim məmurlar, bizim dövlət qulluqçuları, öz yaxın ətrafları ilə bir yerdə orada müalicə olunurlar. Oğurluq pula müalicə olunurlar. Bu xalqdan oğurladıqları pula müalicə olunurlar. Süzün bizim pulumuza müalicə olunurlar. Bu da bir hissəsi. Azərbaycanda bu qədər müharibə əlili. Bu qədər əlil uşaqlar, xəstə uşaqlar. Növbələrdə dayanıblar. Mən heç uzağa gedmirəm. Hələ müharibə əlillərindən danışacağım. Bir protez almağa, bir protez düzəlməyə imkanları yoxdur, növbədədirlər. Bir əlil arabası almağa imkanları yoxdur, növbələrdədirlər. Faktlarla deyirik, faktlar da çəkəkdir. Elə bu danışdıqlarım hamısı faktdır. Yüngülbari araşdırma hamısı göz qabağındadır. Belə bir ictimai təşkilat var, Bakı Qazilər Birliyi rəhbərlik eləyir Fuad Rızayev. Neçə illərdir bu təşkilat yaranıb, bu təşkilat hələ dövlətdən bir qəpik pul almayıb. Və
Bu qrantların bölünməyinə Əli Həsənov rəhbərlik edirdi o vaxtı. Əli Həsənov da bu təşkilatı elə yaranan gündən deyək ki, belə elə yüngül desək, görmürdü, saymırdı. Fuad müəllim, Fuad bəy, necə istəyirsiniz deyək, öz gücünə, öz daxili imkanlarına, ona xahiş, buna minnət, bu əlillər üçün orada malicə, burada malicə, bu belə həll olunmur, bunu dövlət eləməlidir. Əgər bu təşkilatı kimsə yaradıbsa, buna kömək olunmalıdır ki, bu bunu eləsin. Niyə o əlillərə kömək olunmur? Bu məmurlar gedib xaricdə malicə alırlar. Bu xalqda o əlillər lazımdır, bu xalqda o müharibə veteranları lazımdır, onlara qayğı lazımdır, bu hava yiyənlərə yox, bu oğrulara yox. Məsələ bax bundadır. Bizim pulumuzu, bu xalqın pulunu oğurlayıb, gedib özlərini orada sağlamlaşdırıb, gəlib davam edirlər öz oğurluqlarına. Bunu araşdıran, yoxlayan, baxan yoxdur ki, ay bala, sən xaricə gedirsən, İsraildə malicə 100 min, 150 min, 200 min dollardır. Hardandır bu sənə? Sənin həyat yoldaşı var, sənin oğlu var, sənin ato var, sənin anı var, sənin yaxın ətraf var. Baxın da, bu deyil sosial ədalət. Əlil uşaqlara da baxın, xəstə uşaqlara da baxın. İllərlə növbədə dayanırlar. Və onları kim malicə edəcək? Bu da dövlət qayğısı. Belə olur dövlət qayğısı. Oktay Şirəliyev səhiyyəni qoyub bərbad günə. Gedir özü üçün xaricdə malicə alır. Oktay Şirəliyev Azərbaycan səhiyyəsi lazım deyir axı. Azərbaycan səhiyyəsi Oktay Şirəliyevin neyinə lazımdır? Oktay Şirəliyev xaricdə malicə alır da. Elə obri məmurlara da, obri dövlət qulluqçularına da. Azərbaycan səhiyyəsi deyəm ki, məsələ lazımdır. Yox. Azərbaycan səhiyyəsi bu yetim yüsürə lazımdır. Bunlar da ki, heç nə? Rüşvət xorruq, oğurruq, səhiyyə nə gündədir? Bir nəfərlə söhbət edirəm, travmatologiya institutunda işləyir. Hüseyin Əliyev. 5 ildir namizədli dissertasiyasını yazıb, süründürürlər ora, süründürürlər bura. Bu, gənc alimlərdəndir. Respublika üzrə 2 mütəxəssisdirlər. Qalan bulardır bu sahədə, onun öz sahəsində. Qardaşı da Amerikadadır. Neçə ildir, həkimdir orada. Çağırır neçə ildir ki, gəl bura. Yəni, burada yaşayış yoxdur da. Bu adam gözü deyir ki, mümkündür burada yaşamaq, işləmək mümkündür. Mən rüşvət almaq istəmirəm, mən normal oturub elimlə, işimlə məşğul olmaq istəyirəm. Heç bir şərait yoxdur. Yaxşı, sabah bu da çıxdı, getdi. Necə ki, hamı gedir. Sonra biz deyirik ki, Azərbaycan səhiyyəsi inkişaf eləsin, Azərbaycan iqtisadiyyatı inkişaf eləsin. Qardaş, bu inkişaf eləməyəcək, eləyə də bilməz. Az çox savadlılarımız əgər Azərbaycanı tərk edib gedirsə, kiminə biz inkişaf eləyəcəyik? Neynə biz inkişaf eləyəcəyik? Oktay Şirəliyevlə biz inkişaf eləyə bilərik və yaxud da ki, yenə deyirəm, ad çəkmirəm, bütün nazirlər, bütün vəzifəli adamları Oktay Şirəliyevin dalıcan sıralıyım burada, hamısın. Bunlarla biz inkişaf eləyəcəyik, eləməyəcəyik. Sonda bir məsələyə toxunum. Səhiyyə sığortası. Azərbaycanda səhiyyə sığortası həyata keçirilir. Bu səhiyyə sığortası çox qəliz məsələdir. Amerika kimi dövlətdə, hal-hazırda, bu səhiyyə sığortası söz-söhbət yaradır həmişə. Yəni, korrupsiya mənbəyi kimi, Amerika kimi bir dövlətdə deyirəm, amma. Bu həmişə önəmdədir. İndi Azərbaycanda bu səhiyyə sığortası həyata keçirilir. Bunu kim həyata keçirir Azərbaycanda? Əhliman Əmraslanov. Səhiyyə naziri yox, kimsə yox, hansısa bir dövlət qurumu yox.
Əhliman Əmraslanov hal-hazırda keçmiş millət vəkili idi. İndi də heç maraqlanmamışam, seçilib, seçilməyib. Daha doğrusu təyin olunub, olunmayıb. Yəqin təyin olunar, arxası çox güclüdür. Tibb Universitetinin rektoru olub vaxtı ikən. İndi orada onlar təbib yaradıblar nəsə bir təşkilat və bu sığorta məsələsini Azərbaycanda həll edirlər. Azərbaycan səhiyyəsin sığorta adı ilə özəlləşdirirlər. Siz gözləyirsiniz ki, səhiyyə sığortasından sonra Azərbaycanda səhiyyədə vəziyyət düzələcək. Buna inanırsınız. Mən bilirəm, buna inanan yoxdur. Və mən bunu deyirəm ki, yeni bir korrupsiya, yeni bir oğurluq sahəsi açılır. Bütün ora yaxın adamların, qovu-məqrəbasının yığır Əmraslanov. Yenə də deyirəm ki, indi arxasında da kimlərsə dayanıb. Yəqin ki, o işi tək görmür. Bu da bizim irəliləyişimiz. Bu da bizim yeni addımımız. Səhiyyə sığortası. Yəqin ki, bu göstərişi verəndə, bu işə başlayanda yaxşı fikirlərlə başlanılıb ki, yaxşı olar da, səhiyyə sığortası olar, xalqa yaxşı, keyfiyyətli tibbi elə bil ki, nəsə bir irəliləyiş olar, xalqın səhiyyə sahəsində haradasa irəliləyiş olar. Bunlar hamısı düşünülüb, yəqin. Amma nəticə gəlib nəyi göstərir? Nəticə onu göstərir ki, yeni bir korrupsiya ocağı açılır. Yenə də deyirəm, nə qədər ki, qanunlar işləməyəcək, nə qədər ki, bu xalq öz hüquqlarını tələb eləməyəcək, elə bax belə də olacaq. Bu da bir epizod idi. Azərbaycan səhiyyəsindən və ümumiyyətlə Azərbaycan iğrəncliklərindən. Baxın, düşünün. Hələlik bu qədər.